Azərbaycan şəxsiyyətinə salam. Bir qayda olaraq 2020-ci ilin sentyabrına qədər, hətta 2020-ci ilin may ayında belə hamımızın məhz bu gündə əhvalımız tamamilə dəyişirdi. Qaşlarımız çatılırdı, əhval ruhiyyə ümumiyyətlə olmurdu və hamımız Şuşanın işğalı ilə bağlı danışırdıq, hansı məqamları araşdırırdıq, materiallar hazırlayırdıq, intervyulara qonaqlar çağırırdıq. Amma 2-ci Qarabağ müharibəsindən sonra hər şey dəyişdi. Biz qələbə qazandıq və məhz bugün 2021-ci il mayın bu günündə biz artıq əhval ruhiyyəmiz tam yerindədir. Səbəb çox sadədir, Şuşa bizdədir. Və elə bu istiqamətə danışmaq niyyətimiz var. Elə ona görə də Türkiyə Prezident Aparatının Təhlükəsizlik və Siyasət Şurasının üzvü, Türkiyə Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Vəqfinin sədri Aygün xanım Attarla bu istiqamətdə danışmaq niyyəti var. Aygün xanım, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir olsun. Çox asanlıqla demək olar ki, bayramımız mübarək. Bəli, bəli, gözümüz aydın, bayramımız mübarək. Aygün xanım, məhz sizin Şuşa ilə bağlı çox gözəl bir maraqlı məqalənizi oxudum və həmin o məqalədə bir sıra məqamlar var idi ki, onlara toxunmaq istəyərdim. Hər halda bizim bugün elə bir günümüzdür ki, artıq sual, cavab nəyəsə axtarmaq yox. Sadəcə olaraq sevincimi bölüşmək istəyirəm sizinlə. Çox sağ olun, çox təşəkkür edirəm mən. Real televiziyasına təşəkkür edirəm, sizlərə təşəkkür edirəm. Çünki o qədər gözəl dediniz ki, başlanğıcda doğrudan da 28 il boyunca dünəndən başlayaraq, ayın 7-sindən etibarən biz Şuşa ilə bağlı qaralar bağlayırdıq sözün həqiqi mənasında. Gözyaşlar içərisində bugünü yazırdıq. Niyə belə oldu deyirdik, səbəblərini araşdırırdıq. O Şuşada gördüyümüz səhnələrdən qanımız donurdu, yumruqlarımız sıxılırdı. İndi Allaha şükür ki, o yumruqlar dəmir yumruğa dönüşdü və Şuşa zəfəri ilə birlikdə üzümüzü güldürdü. Ona görə də əlbəttə çox müstəsna əhəmiyyətli olan bir bayramdır. Mən belə bir bayramda məni də qonaq elədiyiniz üçün təşəkkür edirəm. Aygün xanım, Şuşa ilə bilirəm ki, sizin bağlantılarınız həddən artıq çoxdur. Bəli. Və, atam Şuşalıdır. Atamın atasının qəbri Şuşadadır. Atamın özünün məzarı Qubatlıdadır. Yəni, mən ona görə də bütün bu Ermənistan tərəfindən işğal olmuş torpaqlarda anam Ağdamın Yulaqlı kəndindəndir. Amma fərq eləməz, vitse-prezident Mehriban Əliyevanın gözəl bir sözü var idi, illər əvvəlcədən demişdi. Qarabağ problemi devam elətdiyi müddətcə Azərbaycanın hər bir vətəndaşı Qarabağlıdır. Ona görə də biz hangi yerdə olmağımızdan asılı olmayaraq hamımız üçün Qarabağ və xüsusilə strateji əhəmiyyətə sahib olan, mədəniyyətimizin paytaxtı olan Şuşanın çox ayrı bir yeri vardı. Amma siz də təqdir edərsiniz ki, ailə böyüğümüzün, rəhmətlik babamın məzarının olduğu bir şəhəri danışırıq. Ona görə də hisslərimin biraz o duyğusallığımı xahiş edirəm ki, bağışlayın. Ona görə sevinçlə birlikdə o gözəl bir duyğusallıq var. Çünki kədər qətiyyən yoxdur. Onda dediyiniz ki, onda bir Qarabağlı olaraq, çünki məhz bu məqamda həqiqətən hamımız Qarabağlıyıq, bir Qarabağlı olaraq sizdən, bir Qarabağlıdan bugünün əhəmiyyətini, mən niyə görə bir var noyabrın 8-i, Şuşanın işğaldan azad olunduğu gün, bir də var mayın bugünü və məhz bugün əslində qalsa bugün biz düşmənlərə, həddən artıq, məhz bugün, 2021-ci ilin məhz bugünündə biz düşmənə olmazın bir zərbəsini vurmuş oluruq və təsəvvür edin, bir qayda olaraq biz çox uzaqlardan baxırdıq ki, Şuşa tərəfdədir, görmürdük. Amma bu dəqiqə düşmən ayağımızın altında və o aşağıdan yuxarı Şuşaya baxır. Bəli, bəli. Bilirsiniz, Şuşa tarixi əhəmiyyəti haqqında mən bir neçə cümlə ilə danışmaq istəyirəm. Çünki elə keçən ildə bu ilkini bir tərəfə qoyuram, mən prezidentimizin qərarı ilə bağlı danışacağım, amma keçən il Azərbaycan prezidentinin Şuşa ilə bağlı öz saytında yayınladığı bir məqalə var idi. Orada məqalənin ilk cümləsi belə başlayırdı Şuşa ilə bağlı.
tarixi, siyasi, stratejik əhmiyyəti olan bir şəhər. Şuşa sadəcə Qarabağ üçün, sadəcə Azərbaycan üçün deyil, bütün Türk coğrafiyası üçün, Türk mədəniyyət coğrafiyası üçün çox xüsusi əhmiyyət kəsb edən bir yerdir. Çünki mədəniyyətin, əsalətin, musiqinin, sənətin, insanlığın, gözəlliyin mücəssəməsi olan bir şəhəri danışdım. Və eyni zamanda coğrafi konumu itibariyle de o sert kayaların üzerinde olan ve bir nevi Azerbaycan'ın tarih boyunca alınmazlık o mefturesinin şehirleşmiş bir şeklidir Şuşa. Ona göre de Şuşa alındığı zaman necə ki qəddimiz əymişdi, Şuşa azad olunduğu zamanda biz bunun çox dərinləməsini əslində anlamı gəldiyi üzərində düşünməliyik, danışmalıyıq. Sevinçliyik, amma bilirsiniz, Şuşa sadəcə Şuşa deyil, Şuşa çox şeydir. Ona görə də əziz Şuşa, sən azadsan deyir. Cənab Prezident Ali Başkomandan o yumruğu sıxanda əslində o bütün dünya mesajı aldı. Yadınızda varsa, mənim sizin bəhs etdiyiniz o məqalədə də Türkiyənin ən bilinən, ən populyar qəzeti olan Sabah qəzetində yayınlanan o məqalədə də mən demişəm ki, məqalənin sonunda bir alim kimliyinə, bir Qarabağlı mövqeyindən əlavə, amma Azərbaycanın o zəfərinin xoşbəxtliyini yaşayan bir növü uşaq kimi də sevincimi cümlələrlə paylaşmışam son nöqtəsində. Demişəm ki, bunu demədən, prezidentimizin bu sözünü təkrar eləmədən dura bilməyəcəm. Ne oldu Paşinyan? Şuşada parlament girdin. Ona göre de yanda çok güzel hadiseler bunlar. Ermenilerin, işgalçı Ermenistan'ın Şuşa ilə bağlı Azərbaycana, bölgə ölkələrinə öz dağı verən mahiyyətdə orada ajitasyon hərəkətlərinin, orada rəqs eləmələrinin, güya ki uyduruq, sözdə, qondarma, o Qarabağda qurmuş olduqları o yönətimin Şuşada Cumhurbaşkanlığı mərasimi keçiriləcəyinə dair ağızlarına gələnə danışmalarının, bunların hamısının əslində cavabı Şuşa zəfəri ilə verilmiş oldu. Ona görə də doğrudan da kəlmələrin ifadə eləməyəcəyi qədər çox böyük xoşbəxtliyini yaşayırıq. Ölkə prezidentimiz Şuşanı mədəniyyət paytaxtı elan elədi və artıq bu il məhz Şuşada müxtəlif festivalların keçirilməsi planlaşdırır. Deməli, Şuşa bundan sonra çox vacib, çox gözəl, çox əhəmiyyətli bir şəhərə çevriləcək inşallah. Məhz bu istiqamətdə sizin fikirlərinizi bilmək istəyirdim. Hər halda siyasi paytaxt, iqtisadi paytaxt, bu terminlər var yerində. Amma maraqlıdır ki, məhz mədəniyyət paytaxtı deyəndə, mən həm də nəyi təsəvvür edirəm, gözümün qabağına gətirirəm ki, biz Şuşada Xarı Bülbül festivalını keçiririk. Musiqinin çox güclü səsi hər yerə yayılır və hələ düşmən də bu səsi eşidir. Bundan güclü zərbə məyələ gəlki ola bilməz onlara. Bəli, bu bilirsiniz, həm mənəvi olaraq Azərbaycanın haqqı olan, Azərbaycanın qəhrəman Azərbaycan ordusunu, xüsusilə Şuşanı işqaldan azad edən Azərbaycan xüsusi təyinatlılarının savaş tarixinə qızıl hərflərlə yazmış olduqları o zəfərdən sonra Ali Başkomandanın o sıxdığı dəmir yumruğun bütün ağırlığı ilə düşmanın başını əzməsindən sonra əlbəttə Azərbaycan Şuşa da Cıdır düzündə o çal çağrı da haqq edir, bu xoşbəxtliyi də haqq edirik. Amma sadəcə bu deyil, bununla birlikdə Şuşanın mədəniyyət paytaxtı elan olunmasına, bunun prezident tərəfindən bu qərarın imzalanması, mən o yazıda da bundan bəhs eləmişəm, bu Şuşanın tarixdən günümüzə qədər sahib olduğu o tarixi ləyaqətinin də eyni zamanda rəsmiləşdirilməsi oldu.
rəsmi şəkildə təsdiqlənməsi oldu. Bu Şuşa zəfəri qədər əhəmiyyətlidir. Çünki beynəlxalq miqyasda mədəniyyət tədbirləri ilə birlikdə mədəniyyət bilirsiniz ki, tarix, mədəniyyət, ədəbiyyat, bunların hamısı bütün sosiologiyanın, yəni ictimai elmin əsasını təşkil edən bir bütündür. Ona görə də bundan sonra artıq Şuşa dünya miqyasında çox böyük müsabiqələrə, elmi müsabiqələrə, mədəniyyət festivallarına, sənətlə bağlı olan tədbirlərə ev sahibliyi eləyəcək. Və o məqalədə də mən söyləmişəm, bu mənim təklifimdir, olması gərəkən də budur. Mən inanıram ki, ağla başında olan hər bir insan da bütün Türk coğrafiyasında bunu müdafiə eləyəcək. Ona görə də Türk soyun və Türk keneşinin də Şuşada şöbələrinin olması, fəaliyyət göstərməsi lazımdır mütləq və onunla birlikdə inşallah gələcəkdə, yaxın gələcəkdə Türkiyənin Şuşada bir Şuşa baş konsolosluğunun olması lazımdır. Çünki strateji olaraq da, tarixi olaraq da Şuşa bunu haqq eləyir. Biz də Türkiyə-Azərbaycan Dostluq İşbirliyi və Dayanışma Vakfı, sizin bəhs eləmiş olduğunuz mənim hazırda rəhbəri elədiyim o vakfın Azərbaycan evi var və bu vakf rəhmətlik Ulu Öndər Heydər Əliyev tərəfindən qurulub. Vakfın da rəsmi sənədində vakfın qayəsi belə izah olunub ki, bölgədə, regionda barışın təsis edilməsi, Türk mədəniyyətinin inkişaf etdirilməsi üçün fəaliyyətlər göstərməsi. Ona görə inşallah mən inanıram ki, bizim vakfın da orada bir kültür evi olacaq və fəaliyyətləri oradan devam elətdirəcəyik. Bəli, bu məqama gəldiniz. Mən də elə bu məqamla bağlı soruşmaq istəyirdim. Həqiqətən də Dostluq, Əməkdaşlıq və Həmrəylik Vəqfinin sədri və həm də Qarabağlı, həm də Şuşalı. Və bütün bunların hamısı, Aygün xanım, eyni zamanda siz üçün böyük bir iş sahəsi yaradır ki, inşallah gələcəkdə artıq Şuşada hansısa bir istənilən layihələrə, ələ xüsus da ki, mədəniyyət layihələrinə imza ata bilərsiniz. Perspektivdə baxanda artıq sizin vəqfin məhz Şuşada hansı layihələrini görmək mümkün olar, hansısa bir ideyalar varmı ki, konkret artıq bu ildən, gələn ildən bu layihələri işə salmaq mümkün olsun? Mən sizə təşəkkür edirəm bu sualı mənə verdiyiniz üçün. Çünki elə mən bunları anlatmaq istəyirdim, bunlar haqqında danışmaq istəyirdim bu gözəl günün işığında. Biz keçən il vəqfimiz Azərbaycanın UNESCO-dakı daimi təmsilçiliyi Türk Soy. Heç şübhəsiz ki, vəqfin Azərbaycan evinin fəaliyyətini hər tərəfli olaraq dəstəkləyən Azərbaycan Dövlət Diaspora Komitəsi. Hamımız birlikdə Şuşanın quruluşunun 270-ci il dönümü ilə ilgili bir tədbir keçirmək istədik, amma siz bayaq dediniz, bu yaxın tarixə qədər, hətta 2020-ci ilin may ayında belə Şuşa işğal altındaydı. Ona görə keçən il Şuşa işğal altındaydı, pandemiya da vardı. Biz belə Ankara'dan çox böyük, təntənəli bir şəkildə bu tədbiri keçirmək istəyirdik. Pandemiya görə bu tədbiri təxirə saldıq. Yaxşı ki, də təxirə salmışıq, çünki Allaha şükürlər olsun ki, Şuşanın özündə, Cıdır düzündə, o azad torpaqlarımızda, əziz Şuşamızda bu tədbiri keçirmə imkanımız bu il bizə bu fürsət oldu. Bir, bunu eləyəcəyik. İkinci, Şeyx Nigari Həzrətləri Azərbaycan və Türkiyənin fəlsəfi həyatında çox böyük rol oynayan Qarabağlı bir fikir insanıdır. Nigari Qarabağı təxəllüsü ilə şeirləri var, divanları var, mənəvi şəxsiyyəti var və hazırda məzarı Amasiyadadır. İllər əvvəl cənab prezident çox ağıllı bir şəkildə Türkiyədə yaşayan keçmişdən günümüzə qədər azərbaycanlıların tarixlərinin, fəaliyyətlərinin araşdırılması ilə bağlı bir istəkdə
bulunmuşdu. O zaman təxminən bir bunu dediyim 8 il bundan əvvəldi, bəlkə də 9 il bundan əvvəldi. O zaman bu şərəfli vəzifə mənə verilmişdi və mən Türkiyədə yaşayan Azərbaycanlıların tarixinə dair keçmişdən günümüzə qədər bir millətik, heç şübhəsiz iki devlətik, amma Azərbaycan türklərinin Türkiyədəki fəaliyyətlərinin araşdırılması əslində çox doğru bir baxış açısıdır. Mən o kitabı yazdım, yayınlandı o kitab Türkiyə türkçəsi ilə də və o kitabın içərisində də mən Həmzə Nigarinin Ak Şəmsəddin ilə birlikdə Osmanlı Devlətinin qurulmasında fikirləri ilə böyük əhmiyyət olan Azərbaycanda Ak Şəmsəddin ilə birlikdə Həmzə Nigari həzrətləri ilə də bağlı bir araşdırmaya yer vermişdim. Bunu nə üçün belə ətraflı sizin sorunuza cavab olaraq söylədim? Çünki Qarabağlı Nigarinin bu il Qarabağda bir elmi və fəlsəfi tədbirinin keçirilməsi artıq planlaşdırdıq. Mən həm Azərbaycanın rəsmi devlət quruluşlarına bundan bağlı rəsmi məktub ünvanladım, həm Türkiyə devlət qurumlarına bundan bağlı rəsmi məktub göndərdim. Bu ikinci tədbirimiz də bu olacaq. Üçüncü tədbirimiz isə... Mən bunun həyata keçirilməsinin çox əhəmiyyətli olduğunu düşünürəm mən. Qarabağın və ümumiyyətlə Güney Qafqazın jeopolitik və fikir həyatında Şuşanın rolu, Şuşanın əhmiyyəti bir elmi konferansı Şuşada keçirməyi düşünürük. Bu il üçün vakfın 3 dənə belə tədbir var və bu tədbirlərdə mən arzu edirəm ki, vakfın eyni zamanda şərəf sədrliklərini həyata keçirən Azərbaycan və Türkiyə prezidentləridir. İnanıram ki, inşallah o tədbirlərin birisində də hər iki ölkənin prezidentlərinin də iştirakı ilə bu tədbirlər baş tutacaq və həyata keçiriləcək. Məqalənizdə bir məqam diqqətimi cəlb eləyir. Qafqazın Parisi və Azərbaycanın Doğal Konservatoriyası. Bəli. Bax, bu məqam həqiqətən də mənim üçün də çox vacib olan məqamlardan biridir. Şuşanı bundan sonra da Qafqazın Parisinə çevirmək üçün biz nə etməliyik? Bilirsiniz, əslində Şuşada elə o fundamental olaraq Şuşanın özünün yapısı, özünün quruluşu elədir ki, Şuşada keyfiyyətli, Şuşanın şəhər kimliyinin karakterinə, xasiyyətinə uyğun tədbirlər həyata keçirdiyimiz zaman elə özlüyündən təbii olaraq biz görəcəyik ki, bu məqsədə nail olmuşuq. Deyəcək siz ki, nədən bəlkə biraz iddialı kimi görsənər bu fikir, amma mən sizə sizin də yaxından tanıdığınız, hamımızın qürur duyduğumuz, məsələn, Əhməd Ağaoğlu'dan örnək vermək istəyirəm, nümunə vermək istəyirəm. Bilirsiniz ki, Şuşada doğuldu, Rus Tatar məktəbində oxudu, Avropada təhsil alan ilk Azərbaycanlıydı, bəlkə də ilk türküydü, Sorbon Üniversitəsində təhsil aldı. Onun qızı Türkiyədə ilk qadın vəkil və digər qızı ilk qadın millətvəkillərindən bir dənəsidir. Həm Azərbaycanda parlamentin millətvəkilliyi həyata keçirdi, həm Türkiyədə millətvəkilliyi həyata keçirdi və Türkiyənin xəbər agentliyi, məşhur devlət xəbər agentliyi hamımızın bildiyimiz sizin, bizim hamımız, Anadolu xəbər agentliyinin qurucusudur, ilk genel müdürüdür. Özünün sağlığında deyimi ilə yazdığı məqalələr uca qoyulsaydı, Türk tarixinə dair, Azərbaycanın haqlı davasına dair, hələ 100 il bundan qabaq ermənilərlə bağlı mücadilədə difai adlı bir təşkilat qurmuşdu, bir partiya qurmuşdu, ictimai-siyasi mübarizə edirdi. Deyir ki, bununla bağlı məqalələri, səhifələri bir-birinin yanına qoyulsa, Parisdən İstanbul'a, İstanbul'dan Şuşaya qədər yer tutar. Məsələn, Şuşa sadəcə mən indi birinin adını söyləyib başqalarına haqsızlıq eləmək istəyirəm. Sizin əlinizdədir, mən bilirəm, var önünüzdədir. O məqalədə də mən isimlərini saymışam, cildlərcə haqqında roman yazıla bilən, elmi araşdırmalara səbəbiyyət verə biləcək tarixi şəxsiyyətləri, elm, sənət, incəsənət insanları yetişdirib, ona görə də elə öz keyfiyyətli şəhərdir.
Yeter ki biz özümüz elimizde olan bu nadir incinin, bu kıymetli hazinenin ona layık bir şekilde değerlendirerek ve işler görerek. Minnettarım Sacı Hanım. Çok sağ olun. Uğurlar. Çok sağ olun. Ben teşekkür ederim. Bayramımız mübarek olsun deyirəm. Real televiziyası vasitəsilə başta Azərbaycan olmaqla dünyanın müxtəlif yerlərində Şuşanın zəfəri ilə sevincini bizlərə bölüşdürən bütün soydaşlara da salam olsun deyirəm. Çok sağ olun. Uğurlar. Türkiye Prezident Aparatının Təhlükəsi və Siyasi Şurasının üzvü Acun Hanım Attarla Şuşa barisində danışdıq. Bizim Şuşa barisində danışdıq. Salamat qalın, əsas odur.